Yəqin ki, dünyamızdakı vəziyyətin getdikcə pisləşdiyindən xəbəriniz var. Buna görə də yerdən qaçış zəruridir. Elə bir kainatda yaşayırıq ki, zaman geriyə yox, irəliyə axır və səbəblər nəticələrlə bitir. Bir müddət sonra yeri tərk etmə və koloniyalaşdırmağa, digər bir planetin tapılması proseslərinə başlamaq şərtdir. Məhz elə buna görə də illərdir alimlər elə bu sahə üzərində işləyirlər. SpaceX və NASA Marsa insanlı səyahətlər və koloniyalar qurmağa milyonlarla dollar pul xərcləyiblər. Bəlkə də milyardlarla. Düzdür, bu şirkətlərin öz işləridir. Ancaq insanları düşündürən odur ki, illərdir tədqiqatlar aparılmasına, milyonlarla pul xərclənməsinə baxmayaraq, axı nəyə görə Marsa insan yox robotlar göndərilir? Marsda insanların yaşaması mümkündürmü? Marsda həyat varmı? Bu kimi suallara bugünkü videomuzda cavab tapmağa çalışacağıq. Yer qalaktikada bütün həyat şərtlərinə malik yeganə planetdir. İnsanlar tərəfindən çox saylı təsirlərə, müharibələrə, meşə yanğınlarına, ekoloji çirklənməyə məruz qalan dünya bir çoxların fikirlərinə görə bir müddətdən sonra yaşanmaz vəziyyətə düşə bilər. Belə bir təhlükənin ortaya çıxacağı məqamda insanlığın qaçıb gedə biləcəyi, sığınacaq tapa biləcəyi bir əraziyə ehtiyacı var. SpaceX şirkətinin rəhbəri Elon Musk'ın fikirlərinə görə bu yer Mars ola bilər. Bunun üçün əvvəlcə Marsı dünyalaşdırmaq planlarını həyata keçirmək lazımdır. Mars olduqca soyuq planetdir. Marsı isitmək üçün metan qazından istifadə etmək mümkündür. Marsda həyat mövcud olubmu? Bir çox alimlər Marsda nə vaxtsa həyatın olduğunu iddia edirlər. Buna sübut kimi isə planetin atmosferində metan qazının aşkarlanması göstərilir. 2019-cu ilin yayında bu məsələ ilə bağlı bəzi fikirlər səslənməyə başlandı. 2012-ci ildə Marsın səthində aparılan araşdırılmalar zamanı metan qazının səviyyəsinin 10 ppb olduğu bildirilsə də, bu il bu göstərici 21 ppb-yə qədər yüksəlib. Bəs metan qazının aşkar edilməsi niyə bu qədər önəmlidir? Metan qazı Marsda bir zamanlar yaşamış canlıların qalıqlarının günəşin təsiri ilə çürüməsindən ortaya çıxmış ola bilər. Metan qazının üzvi şəkildə yaranması aşkarlanarsa, Marsda həyat əlamətlərinin tapılması biraz daha real ola bilər. Amma bu bəzi geoloji təsirlər zamanı da yarana bilər. Qırmızı planet dünyaların yaşaması üçün uyğundur. Uzun zamandır elm aləmini elə bu sual maraqlandırır. Marsda həyat axtarışına səbəb onun yer kürəsi ilə çox sayda oxşarlığa sahib olmasıdır. Amma unutmaq olmaz ki, bura yerdən həm də çox fərqli bir planetdir. Əvvəla bura yerdən çox soyuqdur və qütblərdə havanın temperaturu -153 dərəcəyə qədər çatır. Mars günəş ətrafında yerdən daha gec fırlanır. Buna görə də Marsdakı bir il bizim dünyadakı 2 ilimizə bərabərdir. Atmosfer təbəqəsi çox nazikdir və bu da ultrabənövşə şüalanmanın, radiasiyanın çoxluğundan xəbər verir. Atmosferin 96%-ni karbon dioksid təşkil edir. Yerdən ölçüsünə görə kiçik olan planetə qırmızı rəngi verən dəmir tozlardır. Marsın bizim planetdən daha bir fərqli cəhəti isə maqnit sahəsinin olmamasıdır. Amma onun nüvəsinin bilinməyən səbəblərdən daşlaşması nəticəsində maqnit sahəsi yoxa çıxıb. Bu məsələni yer nümunəsində açıqlamağa çalışaq. Belə ki, yer kürəsinin nüvə çəkirdəyi maya halındadır və onun ətrafında tərs istiqamətdə fırlanan və geodinamikanı təmin edən başqa bir maya çəkirdək var. Bunun sayəsində planetimizin maqnit sahəsi yaranır. Maqnit sahəsinin olması atmosferi təşkil edən qazların günəş qasırğaları tərəfindən yayılmasının və radiasiyanın qarşısını alır. Marsda belə bir sahənin olmaması vəziyyəti olduqca çətinləşdirir. Bütün bu sadalananlar Marsın yaşanacaq yeri olmadığı fikrini yaradır. Bu yaxınlarda NASA-nın Marsa süni maqnit sahəsi yaratmaq üçün müəyyən işlərə başladığı açıqlandı. L1 Lagrange nöqtəsində quraşdırılmış maqnit sahəsi potensial günəş qasırğalarının təbii maqnit sahəsi kimi dəf edə bilər. Amma bunun nə dərəcədə uğurlu olacağı sual altındadır. Çünki yaradılmış belə bir süni sahə özü böyük radiasiya mənbəyinə çevrilə bilər. Marsa necə getmək olar? Marsa getmək bugün olduqca çətin görünür. 55 milyon kilometr uzaqlıqda yerləşən planetə getmək kifayət qədər böyük iqtisadi imkanlar və texnoloji nailiyyətlər tələb edir.
Elon Musk isə hesab edir ki, insanlığın Marsa ayaq basması heç də uzaq deyil. O, Marsa insanlı uçuş layihələrini şərh edərkən bəzi məqamlara belə aydınlıq gətirir. Marsda atmosferin azlığı və yüksək təzyiq olduğu bəllidir. Cazibə qüvvəsi də yerə nisbətən 33% təşkil edir. Əvvəlcə, belə bir şəraitdə kosmonavtların necə sağ qalacağı problemi həll olunmalıdır. Radiasiyanın çoxluğu bura gedəcək insanlarda xərçəng xəstəliyinin yaranma riskini artırır. Su, qida, enerji təhlükəsizliyi üçün addımlar atılmalıdır. Gərəkli avadanlıqların daşınması üçün yollar axtarılmalıdır. Ən böyük maniyə isə bura gedənlərin necə geri dönəcəkləridir. Əlbəttə, bu problemlər həll edildikdən sonra Marsa səyahət reallaşa bilər. Daha sonra isə burada qurulacaq koloniyalardan danışmaq olar. Elon Musk-a görə əvvəlcə şüşə qübbələrdə yaşanacaq, sonra isə Marsda yaşanabiləcək mühit qurulacaq. SpaceX Marsa insanlı uçuşun 2025-ci ildə həyata keçirilə biləcəyini açıqlayıb. Mars gediləcək son planet deyil. Mars Günəş sistemində gediləcək son yer deyil. Yaşayış üçün ən uyğun göy cismi kimi Jupiterin peyki Avropa göstərilir. Burada dünyada olandan da artıq su qaynaqları var. Saturn planetinin peyki Enceladusun da siyahıda adı var. Saturnun digər peyki Titan da yaşam üçün əlverişli yer kimi təqdim olunur. Burada göllər və atmosfer təbəqəsi var. Dünyadan getmək əvəzinə onu qorusaq daha yaxşı olmazmı? Müasir dövrdə əldə olunan texnoloji nailiyyətlər sərhədlərimizi genişləndirmək üçün olduqca geniş imkanlar yaradır. Əlbəttə, bunlar sevindiricidir. Yad planetlərdə yad planetlilərlə qonşu olmaq həvəsi, çox planetli yaşam tərzinə keçid və s. Bu kimi yenilik axtarışına çıxan bizlər bir az daha dünyadan bezmiş təsərrüfatı yaradırıq. Bir çox elm adamları baş verə biləcək asteroid toqquşması təhlükəsi və ya hər hansı ölümcül virusların yayılması zamanı insan nəslini qorumaq üçün gedə biləcək başqa bir yaşayış mərkəzinin olmasını vacib sayır. Axtarışların səbəbi olaraq qlobal istiləşmənin, ekoloji problemlərinin artması, ozon qatının zədələnməsi də göstərilir. Unutmaq olmaz ki, bunların səbəbkarı elə biz insanlarıq və daha çox yeri xilas etmək üçün çalışmalıyıq. Çünki hara getsək dünyalar olaraq qalacağıq və təbii olaraq getdiyimiz məkanı dünyaya bənzədərək yeni dünya yaratmağa çalışacağıq. Və bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənə dək.